Ermənistan diplomatiyasının utanmaz davranışının həddi-hüdudu yoxdur. Bu fikirlər Qərbi Azərbaycan icmasının Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın Azərbaycanla bağlı açıqlamalarında cavabında yer alıb. Belə ki, Ermənistan rəsmisi Azərbaycanı təcavüzdə, etnik təmizləmədə, qeyri-konstruktivlikdə ittiham edib. Onun açıqlamaları icma tərəfindən siyasi əxlaqsızlıq kimi şərh edilib. Stat. Ermənistanın uğursuz dövlət olmasının bir səbəbi də daşnaq və mağara təfəkkürlü erməni diplomatiyasıdır. Statın sonu. Qərbi Azərbaycan icması Ermənistanın son vaxtlar ortaya atdığı sülh kəsişməsi təşəbbüsünə də münasibət bildirib və layihədə nəzərdə tutulan kommunikasiyaların vaxtı ilə Azərbaycanların yaşadığı ərazilərdən keçdiyini diqqətə çatdırıb. Ermənistan uzun müddətdir ki, regionda kommunikasiyaların açılmasına mani olur və bu narrativi dəyişmək öz aləmində güya Azərbaycanın mövqeyini zəiflətmək üçün indi utopik bir ideyanı ortaya atır. Ermənistanın bu layihəni reallaşdırmaq üçün heç bir imkanı yoxdur. Ölkə hələ də utopiya ilə məşğuldur deyə açıqlamada bildirilir.